Xəstə gözlədiyiniz üçün minnətdaram, hörmətli müştəri. Məlumatı dəqiqləşdirdim, yəni hal-hazırda qeyri-işkin olduğu üçün biz hər hansı bir əməliyyat yerinə yetirə bilmirik. Siz birinci gün heç yerə getmədən sadəcə yenidən bizimlə əlaqə saxlayın. Bəli. Bəli, bəli. Bizim əlaqə saxlayın, biz sizə köməklik göstərəcəyik, hörmətli müştəri. Hal-hazırda sadəcə heç bir əməliyyat yerinə yetirə bilmirik qeyri-işkin deyə. Yəni məlumat təqdim edə bilmirəm sizə. Birinci gün əlaqə saxlayın, eyni qaydada məlumatları bizə təqdim edərsiniz. Biz sizə məlumat təqdim edəcəyik. Qardaş, bu bilirsiniz nə vaxtdan bəridir bu problem. Sentyabrdan bura həmən sözü, bəlkə də bu operatorda oturan hamı mənə deyib ki, elə bizlə əlaqə saxlayın və yaxud sizə geri dönüş edəcəyik. Falan yerə yaxınlaşın və həmən yerə yaxınlaşın. Birinci gün əlaqə saxlayın ki, məli göstəriləcəksiniz. Sizin ad familiyonuz nədir? Müştəri məlumat, yəni ki, məlumat mərkəzi mütəxəssisi Məhərrəmli Nicatçısınla danışam. Məhərrəmli Nicat, eləmi? Bəli, mən əlaqə saxladıqda siz o işdə olarsınız. Hörmətli müştəri, mən və yaxud da ki, qeyri mənə məkdaşlarımız sizə köməklik göstərəcək. Eləmirlər, qardaş, valla eləmir. Bu sözü bir dənə birinci siz dediniz, siz sizə kömək eləyəcək. Yəni, biri deyir baş ofisə gəl, biri deyir baş ofisə gəl, biri deyir gedin filiala yaxınlaşın. Filiala gedirəm, sizlə əlaqə saxlayırlar. Axırı, bu bir dənə 20 manatlıq, 40 manatlıq ütüdən ötürü daha mən müraciət eləmədiyim yer qalmayıb. Ya bu hədiyəm verməyin, ya da ki, bu kampaniya çəksin. Aynen, ben sizden birinci gün əlaqə saxlayın, ya qonaş olunan məlumat bildiriləcək. Hə, yaxşı, zəng vurub soracaqam sizdən. Buyurun, təşəkkürlər, sağ olun.